Sabirabad rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinə yeni rəis təyin olunub. İqaz media posta istinadən xəbər verir ki, Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun müvafiq əmri ilə bu vəzifəyə polis baş leytenantı Rasim Əliyev təyin edilib. Qeyd edək ki, Rasim Əliyev bu təyinata qədər Sabirabad Dövlət Yol Polisi İdarəsində baş mütəxəssis vəzifəsində işləyib.